Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyanın Beynəlxalq Ədalət Məhkəməsinin qərarı ilə bağlı 23 fevral 2023-cü il tarixli şərhləri məhkəmənin qərarı ilə tərs mütənasibdir və Ermənistan tərəfinin növbəti dəfə arzularının reallıq kimi təqdimatı cəhdidir. Oxu24.com xəbər verir ki, bu fikirlər Azərbaycan Xarici İşlər Nazirliyinin Nikol Paşinyanın Beynəlxalq Ədalət Məhkəməsinin qərarı ilə bağlı bəyanatında dair şərhində bildirilib. Qeyd olunub ki, ilk növbədə qeyd edək ki, Paşinyanın güya məhkəmənin Laçın yolunun bağlandığına dair iddianın qeydə alındığı barədə şərhi heç bir şəkildə məhkəmənin müvəqqəti tədbirlər barədə qərarının əsaslandırıldığı mətnlə üst-üstə düşmür və qərarda yolun bağlandığı qeyd olunmur. Bir qrup azərbaycanlı eko aktivistlərin Xankəndi Laçın yolunda keçirdiyi etiraz aksiyalarının güya Azərbaycan hökuməti tərəfindən təşkil olunduğu və Azərbaycanın təbi qazın və s. kommunal xidmətlərin verilməsinə mani olduğu barədə Ermənistanın iki əsas iddiasının məhkəmə tərəfindən rədd edilməsini qəbul edə bilməyən baş nazirin məhkəmənin məsələ ilə bağlı əsaslandırılmasını təhrif etməsi təəssüf doğurur. Laçın yolunda Azərbaycanın vəzifələrinin nədən ibarət olduğu barədə məsələni şərh edən Ermənistan baş naziri görünür ki, hələ də 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatında Azərbaycan Respublikasının Laçın yolu üzrə hər iki istiqamətdə vətəndaşların nəqliyyat vasitələrinin və yüklərin hərəkətinə təhlükəsizlik zəmanəti verməsi barədə müddianı düzgün anlamayıb. Azərbaycanın Laçın yolunda hərəkətinin təhlükəsizliyə zəmanət verməsi yoldan sui istifadə hallarına imkan yaradılması kimi anlaşılmamalıdır. Ümumiyyətlə, Beynəlxalq Ədalət Məhkəməsinin güya Ermənistanın vəsaitinin təmin etdiyi barədə əsassız iddia ilə bağlı qeyd edək ki, məhkəmənin müvəqqəti tələbi Ermənistanın tələbi ilə eyni deyil və məhkəmənin qənaəti budur ki, Azərbaycan fasiləsiz hərəkəti təmin etmək əvəzinə öz ixtiyarında olan bütün tədbirləri görməlidir.